Bugün Kənan Məmmədlinin cənnətdəki ilk doğum günüdür və Kənanın bugün 19 yaşı tamam olur və cənnətdəki ilk ad gününü qeyd edir. Ailə arasında çox mehriban, məhəbbətli. Kəndindən olan Şəhid Məmmədli Kənanın vəfadar oğlu, 2-ci Qarabağ müharibəsində igidlik göstərərək şəhadətə qovuşan Qax şəhidlərindən ən gəncidir. Kənan Məmmədli 2002-ci ilin may ayında Qax rayonunun Tasmalı kəndində dünyaya göz açıb. Orta məktəbi bitirdikdən sonra o, rayondakı peşə liseyində oxumağa başlayıb. 2020-ci ilin iyul ayında isə Kənan liseyi yarımçıq qoyaraq hərbi xidmətə gedib. Elə 2 ay xidmət etdikdən sonra 2-ci Qarabağ müharibəsi başlayır və Kənan da həmin döyüşlərə qatılır. Müharibənin 2-ci günü, sentyabr ayının 29-u isə o, Suqovşan uğrunda gedən döyüşlərdə qəlpə yarası alaraq ağır yaralanır və şəhidlik sirvəsinə ucalır. Kənanla yanaşı qardaş da vətən müharibəsində düşmənə qan udduran igidlərdən olub. Kənan Məmmədli göstərdiyi şücaətə görə ölümündən sonra Vətən uğrunda medalı ilə təltif olunur. Vətən müharibəsində canından keçən yiğidlərimizdən birisi də Kənan Məmmədlidir. Və bugün Kənan Məmmədlinin cənnətdəki ilk doğum günüdür. Və Kənanın bugün 19 yaşı tamam olur. Və cənnətdəki ilk ad gününü qeyd edir. Bütün qohumları, əqrəbaları, yaxınları Kənanın ad gününü qeyd etmək üçün toplanıblar. Amma ismət tali ilə gətirdi ki, Kənan bugün onun üçün təşkil olmuş bu möhtəşəm tədbirdə iştirak edə bilmir. Amma əminik ki, onun ruhu bizim aramızdadır. Hər daim onu sevənlərin, onun xətrini çox istəyənlərin qəlbində hər daim əziz yaşayacaqdır. Kənanın nənəsi də vurğuladığı kimi, Kənanın iki qardaşı var. Bir qardaş hal-hazırda əskərdədir, öz hərbi vəzifəsini yerinə yetirir. Bir qardaş da bizim yanımızda Emil qardaşımızdır. Və mən Emil qardaşa Xırda bir hədiyə eləmək istəyirəm, hansı ki, qarşıdan bir gün uşaqlar günü gəlir və Simul Təhsil Fondunun bizə verdiyi hədiyələri mən ona təqdim eləmək istəyirəm. Buyurun, dostum, bir gün uşaqlar günü münasibətindən səni təbrik edirəm. Şübhəsiz ki, uşaqlar bizim gələcəyimizdir. İnşallah sən də böyüyəndə igid, cəsur bir oğul olub vətənə olan xidmətini yerinə yetirib vətənə layiq oğul olacaqsın.
kimi oğlusu da hələ balacadır. Vaxt yetişdi, böyüyünə əsker göndərdi. Əskeri getdi, bir ildən sonra da ortancılı getdi əskerə. Məsələ, eşinə arada zəngləşirdik, böyüyünlə də, balacısı ilə də. Bir ara balacısı zəng elədi ki, mənə də tətilə aparıblar. Salıqdayım, qardaşıma yaxın yerdəyim, narahat olası şey yoxdur, yəni arxacaqda deyil. Yəni, onda hələ heç nə yox idi əslində. Yəni, mən özüm də bir şey qulluq eləmişəm, mən də ön cəhbədə olmuşam. Sentyabrın 26-sı axşam idi, böyle bir xəbərlər uzadı çıxdı ki, böyle müharibə uzadı. O günü axşam, yox, 25 axşam zəng elədi. Yəni, ki, biraz burada vəziyyət yoğunlaşdı, ola bilsin zəng eləmədik, narahat olmuyor. Yəni, narahatçılıq bir şey yoxdur. Amma böyük tesis zəng eləyib və axırıncı zəng onda elədi. Narahat olmayın, hər şey yaxşıdır. 2-3 gün əlavə saxlaya bilmədim. Böyük zəng elədi ki, maraqlandıya. Onda da heç kim yerini demedi, haradayıq, necəyik, 31 gün ortaya. Xəbərisi yalı ki, şəhid olur. Yanında olan uşaqlar vardı, oynan bir yerdə. Buradan biri de indi buradadır. Allah korusa tanış olarsınız. Məndənsə onlar yaxşı bilər. Yəni, mən yanlarında olmamışam. O kişi şəhidlərin, Allah ruhunu şad eləsin. Validənlərinə də səbir diləyirəm. Hamının canı sağlasın validənlərinə. Belə bir oğullar yetişdirirlər. Qürurdur hamımız üçün. Bir mən üçün, yox Azərbaycan milləti üçün qürurdur bunlar. Səbir diləyirəm hamısından. Küçük yer bilən uşaq idi, həm zarafatçılı idi, deyib gülən idi, həm də çox torpaq canlı uşaq idi. Lı ayında, iyul ayında yolu saldıq, əsgərliyə getdi bir xidmətə. Elə 3 ay bitdi, sentyabr ayının 30-unda bu xəbəri biz eşitdik. Söz yox ki, biz çox üzüldük, kənansızlıq bizi çox ağrıqdı və eşitdi. Amma hamısı vətən üçün idi, torpaq üçün idi, biz onu hamımız dərk eləyirdik. Kənansızdır, amma bizi ağrıdırdı. Biz bugün də onun qohum əqrəba, məktəb yoldaşları, müəllimlər hamımız onun bugün 19 yaşını qeyd eləmək üçün yığılmışıq. Biz ona deyirik, ad günü mübarək olsun, cənnətdəki ad günü mübarək olsun. Çox istəyərdik ki, üz-üzə, göz-gözə biz onu təbrik eləyərdik. Həyat bilmək olmur, qismət yəqin biləymiş. Mən bir yerdə əsiyyə gedibsəm, iyulun 10-u bir yerdə en sayda əlisiyyə getdi, bölündü elədi, eyni yerə düşdü. Sentyabrın 15-ni kimi də bir yerdə olduq, yəni bir kralıqda yatdıq, bir yerdə durduq, hər şey bir yerdə elədi. Yəni, sentyabrın 15-i bölünmə oldu, mən Ağdama getdim, Kənan Tərtərə bölündü. Mən xəbərim yox idi Kənan Tərtərə bölünəndə, mən bundan əvvəl bölünmüşdüm. Sonra sağollaşdıq elədi. Gittim Ağdama, döyüşlər başladı, yəni mən oktyabrın 4-ü Suvovşan oğluna girən döyüşləri yaralandım, qəlb yarası aldım, qospitalı olan vaxtı mən xəbər gəldi ki, Kənan şəhid olur. Yəni belə qospitalı evdəkilər də deməkdir, başqa bir uşaqdır ki, səndən şəkil olan, ikimizin belə şəkli var, yəni orada əsgər bulanı çəkdirmişdi orada. Yəni, dedi, səndən bir yerdə o şəkil olan uşaq şəhid olub. Dedim, ola bilməzdir, elə bir şey. Yəni, elə deyib gülən, pastiyanı, yəni heç bir dərdi sərini yəni, bildirməyir. Pastiyanı gülürdü, zarafat eləyə. Yəni, günümüz çox xoş keçir, yəni, nətə gəl keçir, vaxt heç özümüz bilməyirdi. Yəni, yeri cənnət olsun. Yəni, bütün şəhid analar, şəhid atalar qarşısında baş əyirik. Bir oğul titriz, min oğul qazanımız yerinə. Yəni, ha vaxt nəyə ehtiyacım olsa canla başına hazıram, nəsə, qulluğunuzdayım.
heç bir sözü atqaz eləməzdi, özü yaxşı uşaq idi, 2-3 dəfə peşədə oxuyurdu, məni apardı özü ilə məktəbə. Dedi, mən sinif yoldaşlarım əskərə gedir, getmək istəyirəm. Deyirəm, ay oğul, oxu gələnmə gedərsən. Deyir ki, yox, mən sinif yoldaşlarımın dala qalmıram, gedirəm. Getdi, ora getdik, oradan işi düzəlməli getdik Vayinkomata. Vayinkomatdan özü oradan nə aldı? Gəldi, deyir ki, axır ki, papuskamı aldım ona, dedi, ərzə yazdım, aldım, dedi, gəldi. Şad ola ola gəldi, dedi, mən vətən yolunda dedi, gedirəm, dedi. Birdən, dedi, getsəm, dedi, şəhid olub gəlsəm, dedi, ağlamayın. Tərəddüd elədi, deyir, mən vətənimi qorumağa gedəcəm. Amma Kənan hardan bilərdi ki,
onların hərbiyə gedib və o müharibənin iştirakçısı olacaq və vətən uğrunda canına keçirilir. Mən onun anasından, atasından, tüm qopun qarşısından, şəxsən anasının qarşısında baş əyirəm. Bugün Kəman kimi oğlanlar yetişdirmiş biz anılar və onların hesabına biz bugün burada bu tədbirə də yaşə bilirik hər var. Allah rəhmin edəsin. Çox sağ olun, başda direktor olan Fərmanin müəllimi tanısın və tanımadığım bütün müəllimlər Allah canlı sağ eləsin. Təşəkkür edirəm. Bütün şəhidlərə Allah rəhmət eləsin, valideynlərinə Allah səbir versin. Mən həqiqətən çox sağ olun, təşəkkür edirəm.